paytaxtın Yasamal rayonunda yanğın baş verib. Hadisə rayon ərazisindəki supermarket şəbəkələrindən birinin ərazisində qeydə alınıb. Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri yanğının baş verdiyi əraziyə cəlb olunub. İlkin məlumata əsasən, marketə aid ümumi sahəsi 24 kvadrat metr olan dəmir konstruksiyalardan ibarət saxlanma yerində karton tullantıları və pəncərə çərçivəsi 8 kvadrat metr sahədə yanıb. Yanğın qısa müddət ərzində məhdudlaşdırılaraq tam söndürülüb. Market yanğından mühafizə olunub.